Xahiş edirəm. 50 dəfə deyir sakit otur burada. Necə olmaz? Necə? Necə necə? Sən nə əsirlər burada? Ay, bir gəl burada. Həkim eləyirəm. Görürsüz? Gecələmişsiniz səhərdən bizi. Görürsüz? Necə ayıb? Sən də. Nə var ikisinizdən çıxın bak. Çək. Neyinirsiniz siz? Siz bu nə qarəkətdir bizə qarşı eləyirsiniz? 50 də adamı gecəliyib qoymuşsun burada. Yəni siz də bura. Neyirsiniz? Bu nə hərəkətdir? O oradan qaçış kimi qoymusan burada. Vay cəmi deyəndə burada. Ay cəmi deyəndə. Tamam. Dira bağlı çıx. Gəlmə. Zəng elə qorusun. Gəl çıxın. Sağ çıxın. Sağ çıxın. Sağ çıxın. Mənə yaxın gəlməyin.